Bu dəfə Astana sakinlərini zəngin və maraqlı sərgi gözləyirdi. Qədim Azərbaycan ab havasına bürünən məkanda milli mədəniyyətimizi tərənnüm edən eksponatlar sərgilənirdi. Nəsildən nəsilə ötürülən adət-ənənələri əks etdirən rəsimlər, milli libaslar, xalçalarımız və daha nələr, nələr. Tədbirin qonaqlarını daha bir hədiyə gözləyirdi. Milli ornamentlər və biçim xüsusiyyətlərindən bəhrələnərək ərsəyə gətirilən Zərəfşan və Qarabağ naxışları adlı geyim kolleksiyaları təqdim olundu. Azərbaycanın sənət inciləri Qazaxıstanın paytaxtında böyük maraqla qarşılandı. Astananın Sülh və Əminamanlıq Sarayında təşkil olunan ekspozisiyanın ziyarətçiləri arasında yerli sakinlərlə yanaşı bir çox ölkə nümayəndələri, hər iki ölkənin dövlət rəsmiləri də var idi. Əzimzadənin əsərlərində olan bədii mühiti interpretasiya ediblər. Muzeyin eksponatının nümunələrində burada onu da gördülər. Eyni zamanda xalça və qurama sənətini Milli Xalça Muzeyi təqdim elədi. Ənənəvi sənətlərimizdən bu dəfə biz zərgarlıq şəbəkəni gətirmişik. Şəbəkə sənəti, əlvan şüşələrdən hazırlanan rəngarəng kompozisiyalar təqdim olunur. Zərgərlik güşəsində isə zərif və incə bəzək nümunələri sərgilənir. Burada ənənəvi texnikalar şəbəkə, mina və digərləri sənətkar Füzuli Əlizadənin təqdimatında nümayiş etdirilir. Biz bura qonaq qismində gəlmişik. Biraz gəzmək, Astananı görmək məqsədilə. Çox yerdə olmuşuq, amma sabah konsert olacaq, ora gedəcəyik. Hələ ki, baxırıq. Sərgi də çox xoşumuza gəldi. Tarixi bizi cəlb elədi. Yeni məlumatlar əldə etmək çox yaxşıdır. Sərginin ikinci hissəsi isə sadəcə təqdirə layiq və işıq dolu idi. Rəqqaslarımız ortamı coşdurdu. Xoşumuza gəldi, çox xoşumuza gəldi. Kaş mahnılar da olardı, rəqslər çox gözəl idi. Amma mahnılar da olsa, lap maraqlı olardı. O mahnıları da sevirik. Sağ olun ki, gəldiniz. Dəhşət xoşuma gəldi. Möhtəşəm rəqslər, istedadlı insanlar, çox gözəl idi. Maraqdan və ab havadan az qala nəfəsimiz kəsilirdi. Alqış səsi bugün bu məkandan kəsilmirdi. Hər çıxış heyranlıqla ayaq üstə alqışlanırdı. Xatırladaq ki, Qazaxıstanda Azərbaycan Mədəniyyəti günləri sentyabrın 27-sinə dək davam edəcək. Rəqsanə Qasımzadə, Səfər Nəzirov, Səbinə Şükürova, ATV Xəbər, Qazaxıstan.